Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tədris ilinin başlaması və siniflərin komplektləşdirilməsi məqsədilə bu il sentyabrın 12-sindən etibarən şagirdlərin elektron yer dəyişməsi müvəqqəti olaraq dayandırılmışdır. Noyabrın 10-undan prosesi yenidən başlanılır. 2 aya yaxın, yəni uzun müddətli fasilə bəzi problemlərə səbəb olub. Noyabrın 10-undan şagirdlərin elektron yer dəyişməsi prosesi başlayır. Yenidən həm məktəb daxilində sinfi, həm də məktəbi dəyişmək mümkün olacaq. Ekspert Kamran Əsədovun sözlərinə görə sözü gedən proses yalnız SEDO AZ portalı vasitəsilə həyata keçirilə bilər. Bu il sentyabrın 12-sindən isə bu portalın fəaliyyəti dayandırılmışdır. Ekspert deyir ki, 2 aya yaxın, yəni uzun müddətli fasilə ortaya bir sıra problemlər çıxarıb. Ən əsası 6000-dən çox şəxsin təhsil alma hüququ məhdudlaşdırılıb. Kamran Əsədov deyir ki, noyabrın 10-u saat 11:00-dan etibarən sistem bərpa edilsə belə xüsusilə 1 və 11-ci siniflərin məktəblərini dəyişmələri çətin olacaq. Qeyd edək ki, şagirdlərin elektron yer dəyişməsi prosesi hər il tədris ilinin başlaması və siniflərin komplektləşdirilməsi ilə əlaqədar olaraq müvəqqəti dayandırılıb. Təhsil eksperti Kamran Əsədov deyir ki, hər il bu fasilə 3 həftəyə də çəksə də bu il 2 ay davam edib.